keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində cinayətdə şübhəli bilinən 1984-cü il təvəllüdlü əvvəllər məhkum olunmamış Məmmədov Ceyhun şübhəli şəxs kimi saxlanılaraq istintaq orqanlarına təhvil verilmişdir. İş yoldaşım xanımla iş əlaqələrində tanış olmuşuq. Xanımın evinə daxil olmuşam. Xanım evdə ola-ola qızıl əşyasını oğurlamışam. Polislər gəldikdən sonra etiraf eləmişəm ki, qızılları mən götürmüşəm və qaytarmışam polis əməkdaşlarına. Etdiyim əmələ görə peşmanım.